İyulun 17-si 15 günlük körpəsini zibil qutusuna atan Səbinə Qasımova ilə bağlı ətraflı məlumat əldə etmək üçün üst tutduq onun qeydiyyatda olduğu ünvana. Məlum oldu ki, Hövsandakı bu ünvanda Səbinə Qasımovanın keçmiş qaynatası və qaynanası yaşayır. Niyə keçmiş, bunu bir qədər sonra biləcəksiniz. 11 il. 11 ilin gəlini olub. Əvvəla onu deyək ki, mikrofonumuza danışmaq istəməyən ev sahibləri uşağını zibilliyə atan qadının onların gəlini olduğunu inkar etdilər. Amma qadın haqqında əldə etdiyimiz dəqiq məlumatları onlarla bölüşdüyüdən sonra Səbinə Qasımovanın gəlinləri olduğunu etiraf etdilər. Şifahi olaraq bildirdilər ki, 31 yaşlı Səbinə Qasımova 11 il onların gəlini olub. Bu izdivacdan bir oğul nəvələri olub. Səbinə onların oğlundan boşandıqdan sonra övladını da götürərək ata evinə gedib. Təəccüb doğuran məqam ondan ibarətdir ki, qaynana Səbinənin övladına gözü kimi baxdığını, ondan çox razı olduğunu deyir. Hətta ananın körpəsini zibilliyə atdığını əks etdirən kadrlara baxdığını, həmin qadının onun gəlini olmadığını israrla sübut etməyə çalışdı. Üstəlik bildirdi ki, keçmiş gəlini hicablıdır. Kadrlarda görünən qadın isə başa çıxdı. Daha sonra üst tutduq Səbinə Qasımovanın ata evinə. Lakin burada özümüzə qapı açan olmadı. Beləliklə məlum olur ki, bir övladına gözü kimi baxan qadın digərini 15 günlük olduğu halda zibil qutusuna atıb. Qeyd edək ki, qaynana və qaynata keçmiş gəlinlərinin heç bir psixoloji probleminin olmadığını da bildirdilər. Əks halda nəvəmizi ona verməzdik deyə əlavə etdilər.